Axşamınız xeyir. Axşamınız xeyir. Dünya xalqları, dünya insanları. Bugün ilaxır çərşənbə axşamıdır. Bahar bayramıdır, bahar axşamıdır. Bayramınız mübarək olsun, işiniz avand olsun. Allah bütün yeryüzündəki bu savaşları, müharibələri yox eləsin, dayandırsın. Yeryüzündə sülh, dostluq, bərabərlik əmələ gətirsin. Şeytana qulluq eləyənləri islah eləsin, doğru yola qaytarsın. Amin. 18 Mart 2025-ci ildir. Çərşənbə axşamıdır, Tonqal axşamıdır. Allah uğur xeyir versin bütün insanlığa. Amin, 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 amin. İnsanlığı sülhə çağırsın, sülh yoluna qaytarsın, bütün devlet başçılarını, bütün ölkələrin başçılarına ağıl versin, onların itmiş, şeytana qulluq eləyən ağıllarını doğru yola qaytarsın, müharibələri insanlıqdan uzaqlaşdırsın, yaratdığı millətləri, yaratdığı canlıları qorusun, bütün insanlığı qorusun, şeytanına satılmışlardan, şeytandan qorusun. Amin, amin, amin. 18 Mart 2025-ci ildir, çərşənbə axşamıdır, Tonqal axşamıdır. Hamınızın bayramınız mübarək olsun. Amin. Народы планеты земного шара, все народы, поздравляю с праздником весны. Желаю счастья, мир, здоровья всем народам, всем народам. Аминь, аминь, аминь. Будьте здоровы, счастливы. Молитесь Бога. Великий Творец человечества, Бог, Аллах, Асвац. Береги твои народы, твои творения, твою природу, земли от сатанинских людей, от предателей. Аминь, аминь, аминь. Опираемся на твою защиту, на твои ноги, крылья опираемся. Всех береги, твою все творения защити, береги от сатанинских служителей, от предателей. Аминь, аминь, аминь. Любим, верим только тебе. Ты самый сильный, самый могучий, хозяин, творец человечества, всего мира, рая, ада, семи небес, неба, земли. То, что находится на небе, на земле, все твое. То, что находится в раю, в аду, все твое. То, что находится в человечестве, все твое. Мы никто, мы все твои творения. Все народы, вся человечество, все живые, природа, растения. Мы все перед тобой в долгу своей любови. Верю к тебе. Аминь. Защити, береги все твои творения. Аминь, аминь, аминь. За все слава, спасибо тебе. Amin. Her şey için sana şükürler olsun. Kadir Allah, Malik Allah, Böyük Allah, ölümsüz atamız, ölümsüz sahibimiz, canımızın, ruhlarımızın, bedenimizin, organlarımızın düzeldeni, canlandıranı, nefes, ruh veren, yaşadanı sahibi, Kadir Allah, Malik Allah. Her şey için sana şükürler olsun. Amin. Huzur Asvaz, Kadir Asvaz, Malik Asvaz, Aşxarki Martkuçan, Bulur Yerkragındı, Sıxsox, Amin Banı Tasnuq Gito Huzur Asvaz, Kadir Asvaz, Malik Asvaz, Tasnut Մարտ 2025 թիվն է, շաբաթի երկրորդ օրն է, բոլոր քո ստեղծած մարդկությանը, բոլոր շնչավորություններին, բնությանը խաղաղություն ուղարկի, առողջություն ուղարկի, բախտավորություն ուղարկի, անվախ կյանք ուղարկի, քո ստեղծած երկրագնդի մարդկության մեջից, ժողովուրդների մեջից թշնամությունները հեռացրու, թշնամությունը երկրագնդի ժողովուրդներից մաքրի, Բարեկամություն, եղբայրություն, հավասարություն ստեղծի, սատանային ծառայող դավաճաններին ուղիղ ճանապարհ վերադարձուր։ Ամին, ամին, ամին։ Աշխարհքդ, մարդկությունդ, բոլոր քեզ սիրող հավատողները պաշտպանի։ Ամին։ 18 մարտ 2025 թիվ, շաբաթի երկրորդ օրն է։ Բոլոր ազգերին, բոլոր մարդկությանը, բոլոր ընտանիքներին խաղաղություն եմ ցանկանում, բարեկամություն, եղբայրություն եմ ցանկանում, հարևանություն եմ ցանկանում, սատանայից հեռու մնալն եմ ցանկանում, դավաճաններին չհավատալու եմ կանչում։ Դավաճաններին, սատանային մի ծախվեցեք, մի հավատացեք, սատանային ծախվածներից հեռու մնացեք, դավաճաններից հեռու մնացեք։ Աստված մարդկության համար ամեն ինչի գեղեցիկ բաները ստեղծում ու հարկում կյանքի գեղեցկության համար, ժողովուրդների գեղեցկության համար, մարդկություն, խելքի եկեք, բարեկամություն սիրեցեք, հարևանություն սիրեցեք, մեկ-մեկի ձեռք սեղմեցեք, ոչ մոկի, ոչ մի մարդու, ոչ մի շնչավորության վնաս մի տվեք։ Աշխարհը մարդկության համար է, Աստծուն հենվողների համար է, Աստված Տեր, անմահ Տեր, անվախ Տեր, ամենաուժեղ Տեր Աստված, Կադիր Աստված, Հզոր Աստված, Մալիկ Աստված, աշխարհը դավաճաններից, սատանայից պաշտպանի, սատանային ծառողներից պաշտպանի։ Ամին, ամին, ամին։ Հենում ենք քո թևերին, հելվում ենք ներությանդ, բոլոր քեզ սիրող հավատողներին սխալ մեղքերից, սխալ վտանգավորություններից հեռացրու, սխալ մեղքերից հեռու պահի, բոլոր սրտերին մաքրություն ուղարկի, բոլոր խղճերին մաքրություն տուր, աշխարհքդ պաշտպանի։ Ամին, ամին, ամին։ Հենում ենք թևերից, ոտներից ենք հենվում։ Ամեն օր այս բանը խնդրում եմ Աստծուց բոլորի համար, ջղայնանում եմ, արդեն ձայնս էլ է խառնուխառն լինում։ Այդ եվրեյների Նեթանյախուի ինչ անամոս մարդա, մարդասպան ա, Աստված նրան պատժի, նրա տեղը դժոխքում պատրաստ է, ով որ պատերազմ է ստեղծում, Աստծո ստեղծած մարդկությունը ոչնչացնում են, նրանց տեղը դժոխքում վառվելու են։ Good evening, people's world. Good evening, world. Good evening, my friends, woman. Good evening, my friends, man. Good evening, my family. Good evening, my brother, my sister. Good evening, people's world. Welcome, please, my channel. Thank you, thank you, thank you. Amen. Thank you, God. Thank you, God. Thank you, God. Amen. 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 Grandmother Sevda. Thanks. İndi də çölü göstərirəm, bax. Qaranlıqdır biraz. Qaranlıq düşüb. Bugün nəsə qaranlıqdır. Görürsünüz, yenə çöldədir. Опять моя сказочное видение. Видео под забором. Сериал смотрю под забором. Տեսնում եք, իմ հեքիաթը ծառի տակ, սերիալը ծառի տակ եմ նայում, փողոցի մոտ, չափարի մոտ։ Ինչ գաղտնիք է, չեմ հասկանում։ Որտեղից է վիդեոն ընկնում։ Մոնիտորը պատին է նայում, խալչին է նայում։ Ոնց է ստեղծվում, դուրս ընկնում։ Տեսնում եք, պատն է ցույց տալիս այս հեռախոսի։ Բայց կամերան սերիալը դրսումն է։ Մոնիտորը պատին է նայում։ Ոնց է ընկնում այնտեղ, չգիտեմ։ Բաժանորդագրվեցեք, մտեք տատիկի ալիքը, ձեր մատներով սխմեցեք։ Bütün kanalıma daxil olan, like basanlara, komment yazanlara teşekkür eləyirəm. Bayramınız mübarək olsun. Amin. Bax, görürsünüz, monitor, bax, divara baxır. Mənim yataq otağımdır, bax. Görürsünüz. Nətər çölə düşür, çəpərin dibinə düşür, başım çıxmır. Bir daha axşamınız xeyir olsun. Həmvətənlər, vətən əhli. Allah hamınızı qorusun. Bayramınız mübarək olsun. Süfrəniz dolu olsun. Vicdanınız təmiz olsun. Sözünüz, diliniz, ürəyiniz təmizliklə dolsun. Cibiniz dolu olsun. Mehriban olasınız. Sülhsevər olasınız. Şeytana satılmış insanlara, vicdansızlara, satqınlara inanmayasınız. Tuş çörək kəsib arxanızdan zərbə vuranlara inanmayasınız. Çoxlu bayramlar keçirəsiniz. Bahar bayramı gözəl bir şeydir. Bahar da sülh rəmzidir. Sevgi, dostluq, məhəbbət rəmzidir. Torpaq oyanır, bitkilər yenidən doğulurlar, yenidən cücərirlər, yenidən yarpaq açırlar, ağaclar sevinir. Havayı deməyiblər ki, çərşənbə axşamı, torpaq axşamında, çərşənbə axşamında gecə ağaclar da baş əyir Allahın qabağında. Başlarını əyirlər. Bu nağıl deyil, hamısı sınanmış, görülmüş şeylərdir. Ey insanlar, dünyadan nə aparacaqsınız, nə aparacağıq? Özümü də deyirəm. Hər şey dünyada qalan şeydir, hər şey. Yaşadığınız evlərdə, hər şey, hər şey, hər şey. Canımız da Allahındır, danışan dilimiz də Allahındır. Hamımız cavab verəcəyik. Ey insanlar, Allah'tan o qədər elə bir möcüzələr görmüşəm ki, danışsam, açsam, şeytana uyanlar inanmayacaq. Amma Allah'a inananlar, dünyada bəlkə də Allah'ın seçtiği məni kimi bir insanlar var ki, istəyir kişi olsun, istəyir qadın olsun, istəyir cavan olsun, fərq etməz. Allah seçdiklərini hələ ana bətnində olanda seçir. Allah mənə elə möcüzələr göstərib ki, cəmaat milyonlarla, minlərlə pul xərcləyir, gedir Məkkəyə, çatır, çatmır nətəri. Allah Təala məni möcüzə ilə aparıb, oraları göstərib, Məkkənin qapısından çıxanda, ziyarət edib çıxanda, oradan səsləniblər, möminlər səslənib ki, hərdən bizə Yasin oxutur. Mən başım çıxmazdı, bilməzdim Yasin nədir. Allahın bütün müqəddəs kitablarına inanıram, evimdə də hamısı var. Amma Yasin bilməzdim nədir, bilməzdim. Mən bilmirdim ki, Məhəmməd Peyğəmbərin qızının adı Həzrəti Fatimədir. Hələ Ağdamda olanda Fatimə-i Zəhrə girib yuxuma, faytonla, ağ atın faytonu ilə çiçəkli dağlarda, yamaclarda gəzmişik, məni gəzdirib yanında oturub, deyib, bilirsən kiməm mən? Dedim ki, yox, görürəm ki, bir gözəl qadınsan. Dedi ki, mən Fatimə-i Zəhrəyəm, Məhəmməd Peyğəmbərin qızı. O gündən bugünə qədər hər gün dilimdədir, hər gün dilimdədir. Məhəmməd Peyğəmbərin şəkili böyük Ukraynada böyütdürmüşdüm. Ağdamdakı evimdə var idi. Həzrət Əlinin şəkilləri böyük. 5 nəfər satqının ucundan. O satqınları da Allah cezalandırdı. Cezalandırdı, her şeyi itirdiler. Her şeyi itirdiler. Bir nəfər yaltaq, hansı ki qanı, bədəni, orqanları Allah Teala başqa millətdə yaradıb, Gəncədə uşaq evinə salıb, sonradan Ağdamdan Zarısı Hacıyev götürüb saxlayıb, mənə mərdimazarçılıq elədi, şər atdı, böhtan atdılar mənə. İndi Şuşada Bülbülün ev muzeyinin direktorudur. Adını çəkmirəm, o birisi roliklərimdə çəkmişəm. Allah onun cəzasını o dünyada, mən ona qarğısa eləmirəm. O mənə hardasa həm pis elədi, həm də yaxşılıq eləyib. Onun üzünə bir şapalaq vurmuşdum Zakatalada, qastrolda olanda. O şapalağın hesabına mənə pis elədi. Gənə mən onun sirrini açıb tökmədim. O dünyada görüşəcəyik, görüşəcəyik o dünyada. Ağdamdakı teatr yoldaşlarım, sağ salamat qalanlar bilir kimi deyirəm mən. Cəmilə Məmmədova, Rəsulova, haqqım sənə haram olsun, hər dəfə deyirəm. Bugün əziz gündür, sevdiyim bir müqəddəs gündür. Ağdamda gecə saat 4-5 arası gedirdim, parkın bulağından su götürürdüm. Bax, bu yetiştirdiğim səməni may ayına qədər səmənim olur. Təbiəti sevən adamam. Bax, Cəmilə Məmmədova, Nazir Rüstəmov, Eyvaz Əliyev, Təhmasib, Qərvəndi Təhmasib, müəllim Təhmasib. Müəllim adı haram olsun sənə, Təhmasib. Artıq ağsaqqalsınız. Haqqım da sənə haram olsun. Sən hardan gəldin, soxuldun 5 nəfərin içinə. Eyvaz Əliyev, Fəxrəddin Hacıyev, Zarısının götürüb saxladığı, böyütdüyü, Şuşada Bülbülün ev muzeyinin direktoru olan. Ay Fəxrəddin, ay Fəxrəddin, o dünyada görüşəcəyik, görüşəcəyik səninlə. Bax, bu səmənim, yetişdirdiyim bu səməni Rusiyada. Qənim olsun sənə, mənə mərdimazarçılıq eləyənlərə. Neyse, bayramınız mübarək olsun, ömrünüz uzun olsun, bütün Allaha inananları Allah korusun. Allah'tan uzaqlaşıb, Allah'ın onların canını, ruhunu yaradan, can verən Allah'ı yaddan çıxardıb şeytana uyanları Allah cezalandıracaq. Onların yeri Allah'ın bildiği yerdə hazırdır. Allah onları islah eləsin, doğru yola qaytarsın. Amin. Allah hamınızı korusun, bizi də korusun. Amin. 18 Mart İlaxır çərşənbədir. 2025-ci ildir. Uzun ömürlü olasınız, uzun ömürlü olasınız. Allah bütün təmiz insanları, vicdanlı insanları, millətçi kafir olmayanları, şər-böhtan danışmayan, atmayan insanları, Allaha sığınanları qorusun, bütün Allahı sevən canlıları qorusun, insanlığı qorusun, şeytana uyanları islah eləsin, doğru yola qaytarsın. Amin, amin, amin. Allah balalarınızı qorusun, uşaqlarınızı qorusun, vətəni qorusun, bütün dünyanı Allah qorusun, bütün dünyanı, bütün millətləri qorusun, bütün millətlərin içindəki satqınları uzaqlaşdırsın. Amin. Amin, amin. Bu mənim yataq otağımındır. Bu mənim raboçi stolumdur. Hüdudsuz sevdaya baxıram. Bütün Türk seriallarına baxıram. Türk aktörləri o qədər doğal, o qədər inandırıcı, həqiqi, təbii oynayırlar ki, mən də onlara baxanda onlarla səhnədə oynayıram. Hadisələrə daxil oluram. Çox böyük hörmətim var onların. Rejissorları da çox maraqlıdır. Bir mənfi rollara Üzü mənfiliyə yaxın artistlər seçirlər. Qadın ya kişi. Türk incəsənəti də çox yetişmiş bir sənətdir. Neyse, heyif keçən günlərə. Mən onlara baxanda teatrımız yadıma düşür. Səhnədə oynadığım rollar yadıma düşür. Səhnədə bu burnum da qırılıb. Burnumu səhnədə oynadığımız yerdə Ramiz Bəşirovun əli yaddan çıxmır ki. O telxey oynuyordu. Mən də telxey oynuyordum. O nağara çalırdı. O da xanəndədir də. Salamlarım olsun. Bərdədə yaşayır deyirlər. İndi Ağdam düzəlirsə bəlkə Ağdama qayıdacaq. Gözəl yoldaş idi, qardaş idi. Təmiz insan idi, təmiz oğlan idi. Neysə, mənə dedi ki, Sevda xanım, səhnədə, mən orada səhnədə mizan var idi ki, belinə tullanırdım. Telxey rolunda, şalvarı uzadı da. Nağıl oynayırdıq, nağıl tamaşası idi. O da nağara çalırdı. Elə bir şey var idi ki, mən tullanırdım onun belinə. Neysə, xahiş elədi ki, utanırdı tamaşaçıdan. Amma səhnədir də, o səhv eləyirdi, onun səhvi idi ki, utanırdı. Onu xanəndə kimi başqa cürə tanıyırlar, artist kimi başqa cürə. Mənə xahiş elədi ki, belimə minməsin Allah. Mən də dedim ki, sənin belinə minməyəcəm. Belinə minməyəcəm mən. Mənə töhmət verərlər, rejissor. Heydər müəllim idi, səhv eləmirəmsə, Şəmsizadə. Neysə, baxmadım. Belinə tullanırdım, cəmaat oğunurdu. Belinə tullandım, nağaranın nətəri vurdusa, nağaranın küncü arxadayam da, bu da nağara əlindədir. Nətəri nağaranı vurdusa, burnum buradan parçalandı. Bir 10 gün bütün sifətim qaralmışdı, bütün hə. Amma incimədim ki. İncimədim, neysə. Bağışladım onu. Hə. Sonra da üzr istədi, peşman oldu. Salamlarım olsun. Neysə, heyf o günlərə. Ağdam teatrında mən Mingəçevir teatrından getmişəm Ağdam teatrına. Məmməd Əmirov Şəmsədə Mingəçevir teatrının açılışında mənə baxdılar. Hacı Qarada Sona xanım oynuyordum. Heydər bəyi Mirbaba Xəlilov oynuyordu. Almazda həm yaxşını oynamışam, həm sürməni oynamışam, məktəbli sürməni. Bunlar açılışa gəlmişdilər. Ağdam teatrı Mingəçevirdən bir neçə ay qabaqcadan açılıb. Mingəçevir teatrının açılışına Axundov, İskəndərov da gəlmişdi. Axundovla İskəndərov Mərkəzi Komitənin katibi, bir də birinci katibi. Onlarla çay içmişəm öz qrim otağında, Mingəçevirin açılışında. Rejissorumuz dedi ki, Sevda xanım, mən də çox gözəl idim. Dedi ki, onların sənin yerlərin gələnə qədər, səhnəyə çıxana qədər hələ iclas olanda da, iclas idi, açılışı təbrik edirdilər, qonaqlar gəlmişdi hər yerdən. Mənə tapşırıq verdi ki, İldırım Cəbbarov, Sevda xanım, İskəndərovla Axundovun çayını onların oturduğu səhnə üzbəyüz kabinetdə onlara çay hazırla, iclasdan sonra tamaşanı başlayacaqdıq. Nəsə İskəndərovla Axundovla da çay içmişəm, çay dəmlədim onlara. Mən dəmləmədim, hazır gətirmişdilər. Mən bunlara qulluq eləyirdim, çay süzürdüm bunlara. Mənə də dedilər ki, qızım sən də iç də. Neysə. Axundov da İskəndərov da nə tər xoşlarına gəlmişdimsə, rollarımda özləri mənə dedilər ki, Bakıya gəlsən səni Azramaya, Muskomediyaya düzəldərik orada. Sənə qəmər kömək eləyərik. Neysə, qismətdən artıq qaçmaq olmaz. Hələ onlarla kabinetdə, bunlar səhnədə təbrik eləyirdilər. SSR Mərkəzi Komitənin Mənə dedilər ki, telefona da cavab verəcəkdim. Ey, estağfurullah, yadımdan çıxmışdı. Qırmızı telefon var idi. SSR Mərkəzi Komitənin прямой telefonu. Ki birdən Axundova, İskəndərova Azərbaycanın başçılarıdır da. Onlara zəng gəlsə mən bunları çağırım, xəbər verim. Koridorda da səninlə kabinetin arasında охрана da durmuşdu. Zəng gəldi, trubkanı götürdüm. Dedilər ki, Axundovu ver, Rusça deyir də. Hələ bilmirəm haradır. İki dənə telefon var idi. Biri Bakının Mərkəzi Komitənin telefonu, прямой. Biri də SSR Mərkəzi Komitəsinin. Çoxdan da yadımdan çıxmışdı, indi yadıma düşdü. Hə, mənə dedi ki, Axundovu çağır. Dedim ki, sən kimsən? Üç dəfə dedim ki, кто вы, кто вы? Belə deyəndə dedim ki, onlar səhnədədir. Dedi, bilmirəm, çağır. Qışqırdı üstümə. Dedim, nə bağırırsan? Kimsən sən? Mənə dedi ki, sən bilmirsən mən kiməm? Dedim, hardan bilim? Mən səni görürəm ki, qışqırırsan üstümə. Dedi ki, Mərkəzi Komitənin katibi Georgadze danışır səndən. Elə deyəndə o kapını açtım, trubkanı koydum yere, kapını açtım. O охране dedim ki, bəs şeydi, Moskvadan zəng eləyirlər. Kişi gəldi, trubkanı götürdü. Axundov hələ danışırdı, səhnədədir. Bu охрана girdi, cavab verdi. O Georgadze nə deyibsə buna, yəqin deyib ki, bu kimdir, bu tərbiyəsiz. Məni dəfələrlə soruşur kimsə. Kişi, oğlan охрана dedi ki, trubkanı qoydu. Ona dedi ki, bu saat səhnədə danışırlar, bu saat çağıraram. Mənə dedi, bilirsən sən kimlə danışırsan? Dedim ki, o kişi dedi ki, Georgadze kimdir bilmirəm. Dedi ki, Mərkəzi Komitənin katibidir. Georgadze ilə də danışmışam. Heyf o günlərə. Oradan Şəmsədi ilə Məmməd Əmirov gəlmişdilər bizim açılışa. Məni Almasda gördülər. O başrolda oynadığım, Sona xanım oynadığım Hacı Qaradakı rolumu gördülər. Məni sovlaşdırdılar, gəldilər qrim otağıma. Dedilər ki, qızım, Ağdam köhnə teatrdır, 22-ci ildə açılıb, yenidən biraz bağlanıb, indi də açılıb. O köklü fundamentli teatrdır, Mingəçevir teatrının axırı var, yoxdur, bilinmir. Xoşumuza gəldin, buradakı maaşdan 2 qatını verəcəyik. Nəysə, məni dolaşdırdılar. Qismət deyə Allah məni ora saldı. Ağdamda mənə gözəl bir oğlan verir, belə bir oğlu verir ki, Allah hamınızın balanızı saxlasın, mənim də balamı saxlasın. Vüş oğlum var. Tərbiyəli, ali savadlı, bilikli, əli qızıl, başı qızıl, biliyi qızıl. Allah hamınızın balasını qorusun, mənim də balamı qorusun. Amin. Neyse, açılış oldu, qonaqlar getdi, banket oldu, yedik, içdik. Bu Məmməd Əmirovla, Heydər Şəmsədi ilə danışdıq. Mayın 1-də parada çıxacaqdıq Mingəçevir teatrı ilə. Mingəçevir teatrına da mənim möcüzə ilə göndərilmişəm oraya. Mən heç gözləməzdim. Mən müğənnilik eləyirdim, müğənni idim. Amma heç bilməzdim ki, böyük səhnəyə, teatr səhnəsində gedəcəm, uzun illər çalışacağam. Ağdama aparacaqlar məni. Sonra 1985-ci ilin noyabrda, apreldə getdik. ASTV-də Azərbaycan bir kanalı var idi də, orada oynadıq. Mədəniyyət Nazirlərinin də mən xoşlarına gəlmişəm rollarım, oynadığımız epizodlar. Apreldə geçmişdik, ya, aprel idi səhv eləmirəmsə. Neysə, sonra 85-ci ilin bir neçə ay sonra noyabrın 7-si paradan sonra idi, mənə əməkdar artist adı gəldi. Aydın Quliyevlə Yılmar Əliyev. Amma kollektivdən gizlətdilər. Çox qəribədir. Kollektivdən mənə gələn fəxri adı gizlətdilər. Onlarla da o tərəfdən görüşəcəyik. Vəsiqəm, o kağız Ağdamda evimdə qaldı. Neyse. Deməyim odur ki, mayın 1-də deməli teatr, Mingəçevir teatrı açıldı, tamaşaları oynadıq. Teatr artıq başladı fəaliyyətə. Mayın 1-də Mingəçevir teatrı ilə parada çıxacaqdım güya. Amma Məmməd Əmirov, Heydər Şəmsədə dedilər ki, avtobus göndərəcəyik. Mayın 1-də səni gətirəcək. Mayın 1-də Nizami adında bir şofer avtobus gəldi. Güya parada çıxacağam. Nəyim var idi ki, bir çamadan geyimim, kecimim. Çıxdım. Avtovağzalda oturduk. Nizami, şoferimiz Nizami, sonra da qardaş kimi oldu mənimlə. Qulaqları cingildəsin, amma yaşlıydı. Sağdır, salamatsa Allah korusun. Ölürsə Allah rəhmət eləsin. Bütün teatr məni çox istəyirdi. Çünki çox bacarıqlı adamam. Mən özümü tərifləmirəm. Mənə bir tapşırıq verəndə çalışırdım ki, 200% yerinə yetirim. Sonradan Ağdam rəhbərliyi mənə Bədrəddin həkimə Ayparanın mavini kimi bir iş də verdilər. Yarım aklad olanı da aparırdım. Ayparanı ayağa qaldırdım. Çünki Bədrəddin həkim paralizovanın xəstə həkim idi. Mənə bağ verdilər Şeylinin qırağında. Ayparıya görə, tibbə görə. SSR Mərkəzi Komitəsi qırmızı ulduz verib mənə. Göstərmişəm orada. 2 dəfə qırmızı ulduz almışam. Ayparadakı işimi, fəaliyyətimə görə. Həm teatrımda qastrollar təşkilinə kömək eləyirdim. Qastrollar təşkil eləyirdim, məktəbləri, nəysə. Tərifləmirəm, bu biraz mənim xasiyyətimə uyğundur. Prosta deməyim odur ki, bax belə 5 nəfər Mərdimazar, Cəmilə Məmmədova, hansı ki Sumqayıt teatrından qovulub, səhvlərinə görə, Allah bilsin onu. Gedib Yerevanın Azərbaycan teatrında biraz işləyib, mənim yoldaşım da getmişdi orada işləməyə. Mənim yoldaşım da içkiyə görə cezalandırırlar, getdi Yerevana. Yerevandan ikisi də gəldilər yenidən Ağdam teatrına. Yoldaşım Ağdamda işləyirdi. Sonra içkisi, biraz içən adam idi. İçkisinə görə Yerevan teatrına getdi. Naziri Ağdamdan çıxartdı. Ora getdi. Cəmilə Məmmədovanı qovurdular. Ağdamda 2 ay yox idi, işləyirdi. Nəsə bir səhv elədi. Sözaltı mənasını başa düşürsünüz. Özünüz ayırd eləyin də. Kırmızı pərdə onun haqqında veriliş çəkib. Yəni, kırmızı pərdə bilmir ki, kırmızı qəşəng yolları var onun, Cəmilə Məmmədovanın. Neysə. Ondan o 5 nəfərin mərdimazarların hesabından vətəndən uzaq düşmüşəm. Gözəl musiqilərim var, mahnılarım var, yazıram, pozuram. Gözəl, gözəl mahnılarım var. Elə gözəl mahnılarım var ki, roliklərimdə var. Kanalıma girib axtarsanız, indi ağsaqqal, ağbirçək adamam, 80 yaşlı adamam. İşim peşəm seriallara baxmaq, musiqi bəstələməkdir. Heç mən bilməzdim ki, musiqi bəstələyərəm, gözəl mahnılarım var. Neysə, o 5 nəfər mərdimazarın hesabına mənə şər atdılar, böhtan atdılar. Şər böhtan pis şeydir. Şər böhtan pis şeydir. Qaynar vaxt idi, o millətçilik, Qarabağ məsələsi ortalığa düşmüşdü, Xocalı məsələsi ortalığa düşmüşdü. Dövlət məni qorudu. KKB Tofiq müəllim, Sadıq Murtuzayev, Milis Daxili İşlər Şöbəsi, prokuror, məhkəmə məni qorudular. O 5 nəfərin hesabına. O dünyada görüşəcəyik. Allahın prokuroru, sudyası da o tərəfdə bizi görüşdürəcək. Çünki 4 dildə danışıram, 4 dil bilirəm, təmiz, səmiz, səmiz. 4 dildə də danışıram, yazıram, pozuram. Orqanların tərcüməsi idim. Cinayət işləri tərcümə eləyirdim. Məhkəmədə çıxış eləyirdim tərcümə ilə. Bax belə. O 5 nəfər. Onun üçün deyirəm, ay insanlar, duz çörək kəsdiyiniz adamları sınayın, sınayın. Yoxlayın. Rusların bir yaxşı sözü var. Доверяй, но проверяй. O 5 nəfərə qədər mən insanlara hardasa inanırdım. Çünki insanlardan pislik görməmişəm. Bakıda aç, suz, yarı ac institut bitirmişəm. Əmtəşünaslığı bitirmişəm mən. Xalq təsərrüfatını. Bir il Gəncədə işləmişəm. Ondan sonra böyük səhnəyə getmişəm. Müğənniliyə, teatra. Çünki uşaqlıqdan mən oxuyan idim. Uşaqlıqdan mən səhnəni sevmişəm. Çıxışlar eləyirdim. 3-cü Gənclər Festivalında çiçək mahnısını oxuyurdum. Getmişdik festivala, laureat kazanmıştım. Ondan sonra kaçtım. İşi yarımçıq bıraktım, kaçtım. Ticareti bıraktım, kaçtım. El sənədlərim hələ Gəncənin arxivində də var yəqin o. Ticarət təşkilatının arxivlərində. Arxivdə sənədlər 60 ilə qədər saxlanır, sonra yandırırlar, yanağarırlar, bilmirəm. Neyse, bayramınız mübarək olsun. Xeyli danışdım sizlə. Kanalıma daxil olan, kanalıma baxanlara təşəkkür eləyirəm. Barmaq basanlara təşəkkür eləyirəm. Pis, yaxşı bir fikir yazanlara təşəkkür eləyirəm. Bayramınız mübarək olsun. İşiniz uğurlu, xeyirli olsun. Allah hamınızı qorusun, hamınızı, hamınızı, hamınızı. Amin, amin, amin. Kanalıma daxil olun, yazılın. Amin. Senin ne düşündüğün, ne hissettiğin önemli değil mi yani? Benim hissettiklerimi 18 Mart. Fikret. Sen evli bir adamsın. 2025-ci il. Цирюля дарит тюльпаны всем моим подписчикам. Это сирень для всех моих гостей. Скоро мой сирень тоже, через месяц будет у меня сирень цвести. Всем чудесных весенних дней. Благодарю всех, кто заходит, смотрит мой канал, мои дневники. Серуля и Рыжуля дают концерт для вас, для ваших настроений.